Mən Şəkirin kiçikləri kənd sakini Abdurrahmanov Bəliyar Əyəboğlu. Bizdə Azər Işıq Açıq Səndər Cəmiyyəti qabilləşmə aparır. Qabilləşmə bədbəxt vəziyyətdə gedir. Elə basitdən dayaqların heç birinə nə beton tökürlər, nə eləyirlər, ara məsafəsində nətə gəldi eləyirlər. Dayaqların dibinə tökülən betondan yerli qumlanı bəzən də, heç o betona da istifadə olunmayan yerdir. Kabelləri ara məsafəsi heç düzgün deyil. 50-də qoyurlar, 60-də qoyurlar, 70-də qoyurlar. Hətta köynə dirəklərə də kabelli basırı çəkirlər. Bədbəxt vəziyyətdə gedir. Bir də ki, bu bizim kənddə tendensiya əmələ gəldi. Kimsə, bilmirəm indi kimlərdir, nələrdir, gəlir, söz sayqacaq müdaxilə edirlər. Sonradan da kişi qidarəsinin işçiləri gəlir, bir-bir cərimə yaza-yaza gəlir. Səbəbini araşdıranda heç kim səbəbini bilmirlər. Açıb demirlər ki, cərməni nəyə görə yazmışıq. O cümlədən biri də mən. Keçən ilin əvvəllərində bizə, ümumiyyətlə, vabşi bizim liniyə tez-tez 2 faz gəldi. Keçən ilin əvvəlində bizə 2 faz gəldi. Soyucunun motoru yandı, ondan sonra kompüterin adaptörü yandı, sonra əl radiosu var, uyandı. Mən dedim, yəqin ki, bu belə olmalıdır. Getdim, mən də soyucunu düzəltdirdim, kompüteri düzəltdirdim, amma radionu düzəltdirmədim. Elə belə saxladım dün bunu, çünki lazım olar. Heç deməyinə, burada mənim sayqacım da körlanıb, 2 faz gəlib, yanıb. Mən də xəbərim olubdur. Bir də gəldilər, də iki saat cərməyə yazırıq, sənə sayqacın işləmir. Amma qardaş, niyə işləmir, nətər işləmir? Bu, ola bilməz axı. Getdim, gördüm, həqiqətən işləmir, 2 faz gəlib, yandırdı. O cümlədən bana bir ay ərzində, obşum, 2488 kilovat cərmə yazdı. Mən də açıq götürdüm, bir də məktub yazdım baba müəllimə, Azər Işıq cəmiyyətinin sədrinə. Nəsə, heç cavab gəlməmişdən sonra aldı, amma məktub gəldi, siz ödəməliyiniz. Mən dedim, qardaş, ödəyəməyə və səbəbini araşdırın, görək, mənə niyə yazmışsınız? Mənə taxsırım olmaya. Mənə niyə cərməyə yazırsınız? Nəyin ki, mən? Bütün kəndə elə səbəbsiz cərməyə yazar geyirdilər. Bunun axırı hara gedir, işte heç bilinmir. Burada da Işıq İdarəsi müdürünün taksiri ola bilər bu. Başqa mən heç kim deyəmərəm ki, kimsəni zədək edə bilər. Bir də kənddə örgənilmiş adamlar var. Gəlir sayğacı yalanla cızır, ya da nədir, blomunu qırır, səhərçi gün gəlir 500 manat, 1000 manat cərimə yazırlar. Xahiş edirəm, bu haqda tədbir görəsiniz, buna son qoyulsun. Şəkirin kiçik dəni kəndində. Sağ olun, var olun.